Bulgaristan'ın paytaxtı Sofya'da keçirilen ağırlık kaldırma üzrə Avropa Çempionatında Azərbaycan idmançısı Dadaş Dadaşbəyli uğur kazanıb. Milli komandamızın üzvü toplam iki növdə, eləcə də ümumi göstəricidə fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Dadaşbəyli 109 kilogram çəkidə qüvvəsini sınayıb. O, birdən qaldırma hərəkətlərində 176 kilogramın ötəsindən gəlib və bu hərəkətlərdə Avropa Çempionatının qalibi olub. Atletimiz təkanla qaldırma hərəkətlərində də eyni uğuru təkrarlayıb. O 212 kilogramı başı üzerine kaldırarak bu harekette de kızıl medal kazanıb. Ümumilikdə 388 kilogram nəticə ilə yekun sıralamada da Avropada herkesi qabaqlayaraq fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Qeyd edək ki, kişilər arasında bu uğura sonuncu dəfə 2012-ci ildə Türkiyənin Antalya şəhərində keçirilən Avropa çempionatında Əfqan Bayramov imza atmışdı.